Bakıda ata-anası, qardaşı, bacısı və onun az yaşlı qızını öldürməkdə şübhəli bilinən Əhməd Əhmədovla bağlı bəzi detallar bilinib. Əhməd vaxtilə idmanla məşğul olub, sonradan idmanda aldığı zədə onun sağlamlığına ciddi təsir edib. Bu səbəbdən 25 yaşlı gəncin müntəmədə olaraq psixiatriya xəstəxanasında yatdığı bildirilir. Ailəni tanıyanların sözlərinə görə Əhməd onlarla birgə yaşamayıb. Onun üçün hətta avtomobil alınıb. Başqa evdə yaşaması da şərait yaradılıb. Hadisə baş verən gün səhər tezdən Əhməd marketdən bıçaq istəyib, lakin ilk girdiyi marketdən bıçaq ala bilmədiyi üçün başqasına yollanıb. O, axşam tərəfi əvvəlcə atasını öldürüb Daha sonra Əliqanlı marketin qarşısına düşüb anasını gözləyib. Anası direktor olduğu məktəbdən gələndən sonra marketin arxa hissəsindən baltanı götürərək mənzilə tərəf qalxıb. Bu zaman market işçiləri polisa məlumat verib. Buna qədər isə Əhməd anası ilə qardaşını öldürüb. O xəbərin əldə etdiyi məlumata görə Əhməd 15 yaşı olanda Bir nəfəri bıçaqlayıbmış. Əhməd illər əvvəl Masallıda idman yarışında baş nahiyəsindən zədələnib və psixoloji problemləri yaranıb. Daha sonra Əhməd dərmanlar qəbul edib. Qohumlar ailəyə məsləhət görüblər ki, onu psixi sağlamlıq mərkəzinə yerləşdirsinlər, amma ailə bununla razılaşmayıb. Əhmədin həkimlər tərəfindən müalicələr yazılıb və o mütəmadi olaraq dərman atırmış. Bir neçə gün əvvəl atası Əhmədin dərmanlarını vaxtında qəbul etməməsindən narah olub və ona Mərdəkanda yerləşən özəl reabilitasiya mərkəzində müalicə almağı təklif edib. Əhməd atasının təklifinə səbirləşib və mən getmirəm. İstəyirsən özün get cavabını verib. Eyni zamanda ailədə bir müddət imiş ki, mülk üstündə söz-söhbət yaranıbmış. Belə ki, bacısı Elmira Əhmədova həyat yoldaşı ilə birgə Rusiyada yaşayırmış. Bu yaxınlarda Elmira Əhmədova Bakıya gəlib və ailəsi ona Suraxan rayonu Günəşli qəsəbəsində ev bağışlayıb. Əhməd qohumlarına bildirirmiş ki, ailənin məqsədi evləri, mülkləri Elmira və Məhəmmədə verməkdir. Bundan sonra evdə söz-söhbət başlayıb. Ailəsi Əhmədə əvvəldən ev alsa da, bu vəziyyət onu qane etməyibmiş. Atasını öldürən zaman qonşu səsi eşidib və Daxili İşlər Nazirliyinə xəbər verib. O, bacısını və onun qızını boyun və bel nahiyəsindən kəsici alətlə vurmaqla qətlə yetirib. Daha sonra evə gəlib və anası Bəki Əhmədovanı çağırıb. O da Məhəmmədi məktəbdən götürərək evə gəlib. Elə bu zaman qapının girişində qadının və oğlunu balta ilə öldürüb. Eyni zamanda binanın komandanti hadisədən xəbər tutub və yuxarı qalxmaq istəyib. Bu zaman Əhməd əlində balta ilə pilləkənlərdən düşərək qaçıb. Yaxınlarının iddialarına görə Bikə Əhmədova dəfələrlə qızı Elmiraya, qardaşı Əhməd evinə gəlsə də, qapını açmamağa tapşırıb.